Salam, hörmətli tamaşaçılar, əziz soydaşlarım. Bugün mən sizə qədim Tiflisin koloritindən biri olan, maraqlı şəxsiyyət olan, maraqlı, bizim üçün də maraqlı bir insan olan Səhət Nova barəsində danışmaq istəyirəm. İlk növbədə demək istəyirəm ki, belə sizi də çox maraqlandıracaq ki, Səhət Nova kimdir? Səhət Nova hardan Tiflisə gəlib küşüb? Elə Səhət Nova özü şiirlərinin birində yazır ki, biri deyər Səhət Nova haradan, birisi Hind deyər, biri Həmədan. Vətənim Tiflisdir, səmdi Gürcüstan, anam Hallavarı, atam Hələbli. Göründüyü kimi bu Azərbaycan dilində yazdığı qoşqunun axırında demək olar ki, öz tərcümə hallarının şəxsiyyəti barəsində məlumatı qısaca olsa da verir. Müəyyən mənbələrə əsasən Səhət Nova'nın atası Karapet olub, anası Sara, həyat yoldaşı da Məryəm. Atası Karapet uzaq Suriyadan Ermənistana əvvəlcə gəlib, sonra oradan da Tiflisə nətər düşdüyü barəsində dəqiq məlumatlar yoxdur. Səhət Nova qədim Tiflisdə o vaxtları əsas xanəndələr, sazəndələr Azərbaycan dilində oxuyub çalırdılar. Qədim Tiflisə yaxşı bələd olan akademik şair Yosif Qrişaşvili o vaxt qədim Tiflisdə olan aşıqların adlarını çəkir. Deməli, qədim Tiflisdə olub tüccar, sefil oğlan, nəlbənd oğlan, tüccar oğlan, kababçı oğlan və belə başqa, çox, daha çox. Yəni, bunların hamısı elə bir növ o vaxtlar ustalar yanında şəhidlər işləyəndə, şəhidlər eyni zamanda da bu sənət arxasında gedirlər. Eləcə də Səhət Nova onlardan biri olub. Səhət Nova vaxtı ilə deməli, İraklinin, yəni İraklinin nəvəsi David onun haqqında gözəl məlumat verir və onun yazdığına görə deməli, Səhət Nova o vaxtları Gürcüstanın xanədanına aid olan Ermənistanındakı Loru qəzasında anadan olub və orada da kilisədə də ilk təhsilini orada alıb, yazı pozunu orada öyrənib və sonradan Tiflisə bir toxucu yanında şəhid qoyublar. Və o zaman bayaq da dediyim kimi, bütün o vaxtları sənətkarlar yanında olan şəhidlər də eynən bu aşıqlıq sənətindən belirlirlər. Səhət Nova da elə o dövrdə Azəri dilində çalıb oxumağı gözəl öyrənmişdi və gözəl də avazı vardı. Və belə bunun gözəl avazına görə də nəhayət o Çarın sarayında xanəndəli, sazəndəli eləməyə başlayır. Erməni şünas, erməni Səhət Nova şünas olan Moris Həsrətyan elə özü də yazır ki, Səhət Novanı erməni alimi, gürcü alimi, eləcə də Azərbaycan alimi öz xalqına aid eləyə bilər. Azərbaycanlı deyər ki, Azərbaycan dilində, gənclik çağlarında qoşquları Azərbaycan dilində yazıb. Gürcü də deyər ki, Tiflisdə yaşayıb, Tiflislidir. Erməni də deyər ki, erməni ermənidir. Yəni, bu ancaq elə Səhət Nova başqa bir yerdə yenə qeyd edir ki, Azərbaycan dilində onun bizə qədər 115 qoşqusu gəlib çatıb. Erməni dilində 60-60-dır. Gürcü dilində isə 37-dir. Gördüyü kimi elə ikisini bir yerdə götürəndə Azərbaycan qoşquları hər ikisindən çoxdur. Maraqlı haldır ki, bizim üçün maraqlı haldır ki, Səhət Nova elə gənclik çağlarında, yəni o dəftərdə Leningrad Əlyazmalar İnstitutunda orada Asiya bölməsində saxlanır onun şeirləri və orada tarixən görünür ki, göstərilir ki, deməli ilk şeiri 18-20 yaşlarında yazıb Azərbaycan dilində və
30 yaşına kimi devam edip bunun. 30 yaşından sonra başlayıp Gürcü dilində, Azərbaycan dilində qoşqular yazmağa. Göründüyü kimi, deməli, bu Azərbaycan dilində sorğu oluna bilər ki, erməni niyə Azərbaycan dilində yazsın? Axı o dövrdə belə bir misal gətirə bilərdim ki, Plexanovun belə bir sözü var. Tarixə insanın monis baxışları, yəni insanı mühit yetişdirir və o mühit o vaxtları İrandan aşıqlar çox gələrmiş. Qədim Tiflisə yaxşı bələt olan şair akademik Yosif Qirşaşvili Saitnova haqqında monografiya yazıb və bu monografiyada aşıqlıq sənəti haqqında geniş məlumat verir. Göründüyü kimi, burada Yosif Qirşaşvili tam mənada o aşıqlıq sənətinin Tiflisdə harada necə təşəkkül tapdığına işarə verir. Deməli, o vaxtları İranda belə deyək ki, son şahlar, Şah İsmail, Nadir Şah, eləcə də Ağa Məhməd Şah Qacar, bunların hamısı Azərbaycan soylarındandır. Eləcə də həmin onların dövründə də aşıqlıq sənəti geniş təşəkkül tapmışdı. Odur ki, onlar qədim Tiflisə və yaxud belə deyək ki, Güney Qafqazın paytaxtı, mədəni paytaxtı hesab olunan Tiflisə çox gələrlərmiş. O vaxtları qədim Tiflisdə belə deyək, addım başı çayxanalar var idi, traktorlar var idi. Biz traktor deyirik, həmin o traktorlarda yemək də olurmuş, bir də çay, qəhvə verilərmiş. Demək, orada həmin eyni zamanda da orada da aşıqlar olub deyişirlərmiş. Belə qədim Tiflisin ən gözəl xüsusiyyətlərindən də elə budur ki, orada çayda və yaxud çayxananın sahibi bir müəmma yazarmış, o müəmmanı da deməli aşıqlar deyişəndən sonra müəmmanı açan aşığa mükafat verilərmiş. Bu mükafatı necə? Orada dinləyicilər, orada oturanlar deməli orada kirman şalı asarlarmış, o şala da pulları düzürlərmiş və nəhayət ki, qalib gələn aşığa da o müəmmanı açan aşığa da həmin mükafatı verilərmiş. Yəni, bununla da elə bir Saitnovanın da başına belə bir şey gəlib. O vaxtları İrandan çayxanaya bir aşıq gəlib və aşıq orada yerli aşığa qalib gələndən sonra soruşub ki, burada Saitnova kimdir? Saitnovanın, sən deməli, Saitnovanın özü də elə oradaymış. Deyir ki, tanımam, bilməm, görməm. Bu sözlərin mahiyyətinə varanda belə çıxır ki, tanı mənəm, gör mənəm, bil mənəm və bu formada bu aşığa öz şəxsiyyəti barəsində məlumat verir. Saitnova belə deyək ki, sonradan yəni, xalq tərəfindən sevildiyinə görə müəyyən əfsanələr əmələ gəlir və bir də bu əfsanələri də elə erməni tərəfindən də çox şişirdirilir. Onun haqqında Aleksandr Poskişvili deməli, Saitnova, əfsanələr və həqiqət. Burada 8-ə yaxın əfsanə haqqında məlumat verir və onu izah edir. Belə ki, məsələ deyir ki, Saitnova o vaxtı Çar II. İraklinin güya bacısına vurğun olub anaya və o saraydan qovulub və yaxud sonra beləmrəç olub. Və yaxud belə bir çox əfsanələr yayılır ki, bu da heç cürü Gürcü alimlər tərəfindən bunların hamısı təkzib olunub və sübuta da yetirilir. Məsələ, elə əfsanələrdən biri belədir ki, o arvadı bayaq da dedim ki, Məryəm olub. Deməli, bu Məryəm erkən dünyadan köçəndən sonra bunun bir vəziyyəti durumu ağırlaşıb, 4 uşaqla bu, deməli, Axbat manastırında rahiblik eləyib. Arada bir o Tiflisə gəlirmiş, sazəndarlıq da eləyirmiş. Yəni, bu sonradan müəyyən əfsanələrin biri, maraqlı bir əfsanələr yayılan əfsanələrdən biri odur ki, güya bu Saitnova Ağa Məhəmməd Şah Qacara qarşı mübarizə aparıb və Qıstanisi döyüşlərində həlak olub. Bunu da o vaxtları Platon Eoseleni, Gürcü alimi, məşhur Gürcü alimidir. O, Gürcüstanın sonuncu çarı barəsində kitab yazıb
vaxtilə onun atası sarayda işləyib və elə belə deyək ki, onun atasının belə o dövrü də bilə bilərdi, səhət nüvayəndə görə bilərdi və onun məlumatları, bunun məlumatları daha axıla batandı. O yazır ki, Səhəddinova 1795-ci ildə deyil, yəni o Məşşah Qacar qarşı mübarizə aparan zaman deyil, o adicə 1801-ci ildə öz acalla ölüb və Axbat monastırında da dəfn olub. Amma ermənilər bunu deməli sonradan şiirdərək və yaxud bir əfsanə uyduraraq yaydılar ki, bu Səhəddinova deməli müharibə zamanı, döyüş zamanı hələk olub və onu da Subserkis kilisəsinin, erməni kilisəsinin həyətində göyə dəfn olunub. Bunu bayaq dedim ki, Platon Eosklenini də sübut eləyir və o dövrün müəyyən alimləri də dəqiq verir ki, bu adam deməli Gürcü çarının alim nəvəsi David, Şahzadə David, o da yazır ki, deməli müharibədən sonra, yəni Ağa Məhəmməd Şah Qacarın Gürcüstanə hücumundan 6 il sonra Səhəddinova öz əcəlinlə dünyasını dəyişib. Göründüyü kimi, yəni bunu o dövrün alimləri təsdiq edir, yalnız bu ermənilər özlərinin mənbələrinə, özlərinin erməni tərəfindən deyilən onlara istinad edirlər. Deməli, Səhəddinova yəni o dövrün gözəl belə deyək ki, xanəndələr, yəni Azərbaycan xanəndələr çox olub. Məsələ o vaxtlar ən məşhur olub Səttar. Səttardan sonra gəlib Allahverdi və sonradan Cəfərqulu. Bunların üçü də bizim soydaşlarımız olub və qədim Tiflisin ən tanınmış xanəndələr olub. Deməli, Səhəddinova Azərbaycan dilində şeirlər yazmasından başqa, yəni başqa erməni dilində və yaxud gürcü dilində yazdıqları şeirlərində də Azərbaycan sözləri işlənib. Və deməli, bizə qədər onun 4 dildə fars, gürcü, erməni, azəri dilində yazılan şeirləri var. Elə o şeirlərdən birini mən sizə misal gətirmək istəyirəm. Esramamividə babənki kərdəm Var git boynu buruk, danin dus arat. Çuva davagaybini az eşki nerdem, divana gezirem, banin dus arat. Bak göründüyü ki bu kelimelerde demeli Azerbaycan dilinde, Gürcü dilinde, Fars dilinde, Azeri dilinde sözler işlənilib, amma tam bir mövzudur. Yani onu Gürcü diline Zeza Medulaşı tercüm edib, onu da demək istəyirəm, deməli, Səhəddinova haqqında vaxtilə bizdə Azərbaycanın xalq şairi Məmməd Rahim də bir poema yazıb. Bu poema, deməli, gürcü dilinə tərcümə olunub, gürcü dilinə tərcümə olunub və bu poema Məmməd Rahim onun həyatı və ancaq, deməli, onun müharibədə şəxsiyyəti barəsində söhbət açdıqda onun yalnız əfsanələrə əfsanələrdən istifadə edildiyi görünür. Qaldı, deməli, Səhəddinova haqqında 10 il bundan əvvəl Azərbaycan ədəbiyyatının yaxın dostu Köroğlu dastanı ümumiyyətlə, min bir bayatını gürcü dilinə tərcüm edən Zeydrəd Medulaşvili 10 il bundan əvvəl Səhəddinovanın 3 dildə olan şeirlərini verib burada, Erməni, Gürcü və Azərbaycan şeirlərini. Azərbaycan şeirlərini və burada da sonradan da bir hissədə də deməli 4 dildə olan şeirini verir. Mən burada bir Azərbaycan dilində yazdığı şeirini oxumaq istəyirəm. Deməli, çox belə, yəni bu Səhəddinovanın bu şeirini və yaxud Azərbaycan dilində şeirlərini oxuyanda biz aydın şəkildə hiss edirik ki, Səhəddinova klassik şifahi xalq ədəbiyyatını, klassik şairlərimizi yaxşı bilirmiş, aşıqlarımızı yaxşı bilirmiş. Üzgül, nazlı dilbər, açılıbdır gül kimi, zilfi güldür, qaşı güldür, gözü gül. Biri gülü xar sevər, bir gülü bülbül,
xətti güldür, xalı güldür, üzü gül. Altı bənddən ibarətdir, amma axırda bir şeyini elə oxumaq istəyirəm ki, istərəm ki, gözəl bir bəri baxın, baxsın, eşqi qəmcəsini sinəmə taxsın, qoy sayat novanı yar, eşqin yaxsın, narı güldür, ateşi gül, közü gül. Burada nar farsçadır, o da elə alov, od mənasını verir, yəni odu güldür, ateşi gül, közü gül. Və bayaq da yenə qeyd elədim, 4 dildə yazdığı şeylər də var, mən misal gətirdim. Sayat Nova haqqında çox danışmaq olar, ancaq bir faktı qeyd eləmək istəyirəm ki, deməli Sayat Novanın ölümü barəsində, dəfin barəsində. Deməli, 1914-cü il mayın ən sonuncu şənbə günü deməli, qeyd eləyiblər onun qəbrinin açılışı olub. Amma bu qəbrin açılışında da deməli, Gürcü ictimaiyyətinin nümayəndələri, Ermənistandan gələnlər iştirak eləyib və burada bunun güya dəfn olmasını, bir ənənə şəklinə salınmasına belə deyək, ideyanın əsasını qoyublar. Amma Gürcü alimləri, məsələn, Aleksandr Potskişvili tamamilə sübut eləyir ki, orada dəfn olunmuyor. Argumentlərlə göstərir. Yəni, bu sonradan ən maraqlı haldır ki, deməli, mənim yaxşı yadımdadır, 2007-ci ildə iyun ayında oldu. Ona görə ki, deməli, may ayında, həmin 2007-ci ilin may ayının sonunda, sonuncu şənbə günündə Ermənistanda seçkilər olduğundan bu, deməli, tədbirin keçirilməsini iyun ayına keçirdilər. Və iyun ayında bu tədbir oldu. Orada demək olar ki, Ermənistandan gələn alimlər, eləcə də yerli buradan çıxış edənlər bir kəlmə də olsun Sayat Novanın Azərbaycan dilində yazdığı və Azərbaycan dilində qoşqlar qoşduğunu qeyd eləmədilər. Ondan əlavə hələ abidənin açılışından öncə ora bir daş qoyulmuşdu. Mən bir dəfə Zeyd və Medolaşı ilə bərabər oradan keçəndə orada daşda belə bir yazı yazılmışdı. Gürcü və Erməni aşığı. Bu ifadən şairi, daha doğrusu şair. Yəni şair sözü heç çox şair olmayıb. O qoşqu qoşub və aşıq adamıb. Daha doğrusu sazanda adamıb. Sonradan o daşı sildilər, götürüldü aradan. Sonra da deməli 19-cu əsrin tanınmış aşığı, Gürcü və Erməni aşığı. Yəni Azərbaycan sözü də aradan götürüldü. Yəni bunun belə deyək ki, məhz o həmin yerdə indi deməli, onun açılışı oldu. Ona qarşı gürcülər, bəzi gürcü alimləri çıxış elədilər, sübut elədilər ki, yəni, bu Tiflisdə dəfn olunmuyor. Qaldı, Sayat Nova belə deyək ki, niyə məhz orada, yəni, belə deyək ki, obeliski açıldı, xatirə obeliski dar elə bir yerdə. İndi bir qədim şeytan bazarda, və ora meydan da deyilir, şeytan bazarda. Yəni, o orada vaxtilə əsas Azərbaycanlar olub, deməli, Kervansara orada olub, Şah Abbas məkidi orada yerləşib və onun üst yanında da Sadıqov, Sadıq bəyin yadigar oğların orada dükanları olub. Yəni, sırf ora şeytan bazar deyəndə Azərbaycanlar soydaşlarımız yada düşür. Bayaq dediğim kimi, Sayat Nova'nın anası Hallavarlı olub. Hallavarda məsələ böyük bir yerdir, teatrın böyüründə böyük bir bağdır. Yəni orada özləri üçün, özlərinin özlərininki hesab edirlərsə, orada açsalar, orada yəni bir abidən orada qoysa daha yaxşı olardı. Mən belə başa düşürəm ki, elə məhz müəyyən mənada hardakı azərbaycanlılıq və soydaşımızın olduğu yerlərə gətirib ora pərçimləmək bir növ yeni bir əfsanənin yaranmasına səbəb olur. Hələ bir deyərdim ki, yəni məsələ onunki də bir sual altındadır ki, onun qəbrinin orada olub olmaması. Qaldı, deməli, mən bu Sayat Nova haqqında dəfələrlə mətbuatda yazı yazmışam, onun haqqında özüm ayrıca şişe yazılarım çıxıb, eləcə də onun da haqqında yazılan yazıları Azərbaycan dilinə tərcümə eləmişəm. Sayat Novanın adına gəldikdə elə erməni
alimi Səhət Novaşünas Həsrətyan, Moris Həsrətyan qeyd edilir ki, onun adı Azərbaycanın adıdır, yəni Səyat adındandır. Və Səyadın nəvəsi mənasını verir. Yəni bunu erməni aliminin özü belə vurğuluyor, belə də təsdiqləyir. Qaldı o vaxtları belə deyək ki, qədim Tiflisdə yəni ermənilərin tamamilə yəni ərəb fars adları bizdə də çox olub, onlarda da çox olub. Yəni bunların hamısı bizə yaxın doğma adlardır. Səyat Nov haqqında yayılan əfsanələr ondan irəli gəlir ki, bunların çox vaxtda bir hansısa bir məqsəd güdüb. Məsələ tarixi mənbələrdə bayaq da dedim ki, qədim Tiflisdə Allah verdi Səttar Cəfər Qulu kimi soydaşlarımız olub, adlı sanlı müğənnilər olub və Allahverdinin özü şəxsən İraqlı ilə dostluq eləyib. Yuani Baqrationi, yəni o şahzədə Yuani də öz Kalmasov əsərində Allahverdi ilə tərəf müqavilə aparır, musiqi varəsində onunla söhbət eləyir və eləcə də onun haqqında tam geniş məlumat verir ki, saraya yaxın İraqlının özünə və yaxud oğluna daha yaxın olan bir sənətkar olub. Və onun oğlu həmişə Şulavərə gedəndə onu özünlə aparmış və başda oturtdurarmış. Bunu Qirqol Orbiyanın bir müxəmməsində də qeyd edilir ki, yəni məclis qurusun başda da öz tarınla Allahverdi otursun. Amma Səyyət Nova haqqında elə bir məlumat yoxdur. Yəni tamamilə yəni deyərim ki, bu Allahverdi haqqında gedir, amma bunun haqqında yoxdur. Yəni o dövrün alimləri onun haqqında kəlmə belə kəsmir. Yəni yalnız bunu bəzən belə deyək ki, ermənilərin özləri uydurub bu dərəcəyə çatdırıb və tamamilə özləri bax bu formaya, yəni boş yerdən nə isə bir şey əmələ gətirmək niyyətində olublar.